başlayalım. Bəli, dəyərli izləyicilər, daha bir yol qəzası 3-cü mikrorayon dairəsindən Əcəm metrosuna gedən yoldur bura. Rahat marketin yaxınlığı, parkın kənarı. Şarma nömrə 1-in qabağı da belə deyək. Sadəcə olaraq maraqlıdır ki, burada nə qəza olub, necə olub. Bunu gördüm, bunu bildim ki, bu Opel ön tərəfindən xəsarət alıb. Burası bilmirəm ki, bu hara dəyib, nəyə dəyib, maraqlıdır.